İkinci Dünya Muharibəsi zamanı Yaponlara qarşı döyüşən bir qrup əsgər. Biz artıq məhv olmaq üzrə olan bir dünyada yaşayırıq. Hər kəs xilasını öz axtarır. Bu mümkün deyil, polkovnik. Bu gənclərin gözüylə, savaşın dəhşətləri ilə yanaşı bir insanın necə dəyişdiyinin də şahidi olacağıq. Serjant, hər şeyi binokulda gördüm. Raportda sizin adınızı çəkəcəm. Nazik qırmızı xətramı, 20 yanvar, saat 18:30-da, IRB-də. Sən də bu zülmətin içi ilə addımlamısan.